Əziz izləyicilər, hal-hazırda qeyd edim ki, vətəndaşlar Rusiya KMK-nin qarşısında etiraz aksiyası bildirirlər. Bunun üçün də toplaşıblar bura. Amma Rusiya KMK-nin qarşısına getməyə icazə verilmir. Hem soğludur musun? Yani biz bunlarla bir şey istedik. Bizim istediğimiz Rusya'yla bağlı. Hem soğludur musun? Hakimata karşı bir söz demir. Hayır hayır. Biraz değil, biraz değil. Adam bela hangi? Tabii ki məqsədimiz. Sağ tarafa geçirsin. Rusya'nın agresiyasına karşıdır. Rusiyanın öyrətdiyi qınlərə qarşıdır. Rusiyanın Lissabondan Krasnoyarskə qarşı qədər böyük bir Avrasiya imperiyası qurmasına qarşıdır. Və belə bir dövlətin ordusu burada sinyalım ola bilməz. Nəyin bahasına olursa olsun burada rədd olunmalıdır. Bundan ötürü de bizim əsas məqsədimiz ictimai diqqəti proseslərə cəlb etməkdir. Məqsədimiz heç də Azərbaycan hakimiyyətinə xəyal gətirə biləcək bir kəlmə də söyləməkdən ibarət deyil. Xəyal gətirmək lazımdır. Onlar hamısının üçün həmsə oğludurlar. Görmüşsən Rusun üçün de bizi nə qədər salırlar. Bakın deyil həmə. Bütün sivil ölkələr Rus səfirini rədd edib babu. Ama siz nə də qorunsun? Bu qədər Rusun mənafiyə gitmək nə maraqdan yararı mən başa düşə bilmirəm. Bir kəlmə ifadə etmək imkanı yoxdur. Hər şey nə olur? Azərbaycanda Rusiya səfirliyi fakt oldu ki, Kremlin'dan daha ciddi şəkildə qorunur. 400'den yukarı dünyanın 400'den yukarı diplomatını, Rus diplomatını ülkelerden çıkardılar, qərb ülkeleri. Rusya demek o ki diplomatsız kalıptı qərbde. Axırıncısını da dünyaya çıkardı 6 tane, 6 nəfəri. Böyle Rusya'nın sabahı ne olacak? Böyle bir, heç kəs anlayıp başa çıkanmır. Biz yok dedik bu müharibiyə. Belə olmaz. Özü de iqtisadiyyatı çökür. Ve Ukrayna'da da dinc insanların kanını tökür. Bu kansızlığa biz yok dedik. Bu vahşiliğe, vandalizme. Putin'in... Devam eden Buça, İrpin ve Hostomel'de olan soygırım. Mariupol'da olan soygırımla hamısı Kozan'ın davamıdır. Bu kan köçen ordu Azerbaycan'da yerleşebilmez. Tüm Meramlı adında olabilmez ve bu ordu hiç satın Meramlı olmuyor. Bu ordusunun adı gelende adam yıkılıyor. Çıkarılmalıdır. Karabağ'a azatlık, Azerbaycan'a azatlık. Rus ordusu Azerbaycan'dan tersi şekilde çıkarılmalı. Karabağ Rusya değil Azerbaycan'dır. Azerbaycan dolacak. Karabağ Azerbaycan. Bütün dünyanın beşeri. Her Rədd olsun Putin. Rədd olsun Putin. Rədd olsun. Putin'e ölün. Rədd olsun. Rus sülmeramlılar rədd olsun buradan. Rədd olsun. Kocalı faciası, Gence'ni bombaladılar, Tertar bombaladılar, Adam bombaladılar. Onların hamısı bak Rus faşizminin kişilerdi. Redd olsun Rus faşizmi. Redd olsun Putin. Redd olsun. Redd olsun. Beni? Aksent içmeye çatı vermediler. Bu münasbetin sebebi ne sizce? Çünkü hakimiyet Rus taraftaydı. Rus'un müttefikiydi. Rus'un müttefiki, Rus'un müttefiki Putin'in el altısıdır, kafası altısıdır. Böyle. Rus ordusu təzim şekilde çıkarılmalıdır. Dünyada en acıbasız, en qaddar Rus şovinistleridir. Bunu bütün dünya tanıttılar, özlerini tanıttılar, təqdim edilirler. Bəsdir, her yer onlardan şey edir, imtina edir. Bizimkiler koruyur, en beşerli koruyurlar. Rədd olsun Putin, Lukashenko, İlham Əliyev birliği. Rusya ilə müttəfiqlik müqaviləsi bağlamaq lazım değil. Tüm dünya Rusya'ya karşıdır. Rusya şovinizmine karşıdır. İlham Əliyev birliği onunla müttəfiqlik müqaviləsi bağlamak. Faşizm ideologiyası devam ediyor Rusya tarafından.
adam öldü. 10 bin lira aldı mı? Rakam koşuyor. Bu kimin koşuna Komandir beyler, kalanlara da buradan yola salın geçsinler. Şuarlarımızı səsləndirəbildik. Hamza, bu hakimiyyət bizə Rusiya səfirliyinə yaxınlaşmağa imkan vermədi. Çünki Siz de bilmem ki kalkman bir olur. Kalkman bir olur. Bir olur. Bir olur. Kamaradan da bir kere bir şey oldu. Muharibə qayğı olsun. Muharibəyə son verilsin. Putin'e bir azınlığına göre beynəlxalq tribunal cəza verilməsi verilməsi istiqamətində beynəlxalq ictimaiyyət tam gücü ilə səfərbər olunsun və Rus ordusu Qarabağda ola bilməz. Buca, Xocalı, 20 Yanvar, Mariupol qırğınlarını törədən bir ordu heç bir halda cürməram ola bilməz. Siyasi, hərbi, maliyyə, iqtisad baxımından müharibəni uzan Rusiya artıq Mariupolda kimlərdə diyaloji silahlarla heç kim qarant verə bilməz ki, sabah Erməni-Azərbaycan münasibətlərini kəskinləşdirir bu dövrdə. Sülh məramı deyən həmin qızda Azərbaycan qızda bizi həmin Həmdən axır halımız Azərbaycanda bərqərar olacaq, demokratiya bərqərar olacaq. Bunu zorla saxlamaq olmaz. Kəsin yolu bağlanır. O da oradan kesir ki, Rus işğalçıları rədd olsun. Azərbaycan rədd olsun. Bu plakatı əlindən almaq olmaz. Görsədin o plakat nə qədər bu kumaradığını. Görsədin. Çok yaxşı olsun. Gözəl. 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 Gözəl.
Çantasın şu varsa tamam onda geliyor ben direkt kalsın. Ya siz hoş geldiniz. Ha bravo. Ben başlıyorum. Biz Rus seferliğinin kabağına bizim Rus seferliğinin kabağına bizi bırakmasalardı bizim tedbirimiz başlıktı. Bak bu sahildir ama kapsar olsun bizi bırakmadılar. Sağ olun, sağ olun. Allah bizi kapı özümüzden o balkaları çözüyor.